Ermənistan Azərbaycan əsir götürüb dediyi hərbiçisini tapıb. Erməni mətbuatına məlumatına görə bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, dünən avtomobillə ərzaq aparan zaman itkin düşən Ermənistan Silahlı Qüvvələrinin hərbiçisi bugün həyata keçirilən axtarış xilas etmə əməliyyatları nəticəsində tapılıb. Bununla da Ermənistan Müdafiə Nazirliyi növbəti dəfə öz yaydığı məlumatı təkzib edib. Xatırladaq ki, dünən ermənilər hərbi qulluqçusunun güya yolunu azaraq nəqliyyat vasitəsində Azərbaycan ordusunun bölmələrinin mövqeyinə yaxınlaşaraq əsir götürüldüyünə dair məlumat yaymışdılar. Azərbaycanın Müdafiə Nazirliyi bu saxta xəbəri təkzib etmişdi.